Səni təsirləndirən ən qəribə məqam nə oldu? Sizin onun bütün əşyalarını saxlamağınız. Saç, körpəlikdən o balışın üzərindən götürdüyünüz saçlarına qədər, əmziyinə qədər, geyimlərinə qədər, hər şeyini saxlamışsınız onun, oyuncaqlarına qədər saxlamışsınız onun. Yəni, nəsə hiss eləyirdiniz onu saxlayırdınız siz, yoxsa yəni, məktəb ləvazimatları, hər şey, yəni bugün onun məsələn, hədiyə aldığı oyuncaqlar, ona gətirilən oyuncaqlar, hər şey bugün o evdə var. Yəni, bunu siz hiss eləyirdinizmi ki, nəsə onunla bağlı, digər uşaqlarınızda aid şeyləri də mi saxlayırsınız? Yalnız Turala aid olan şeyləri saxlamışsınız. Sağ ol, müəllim. Mən ilk öncə hamını salamlayıram. Sizə də çox sağ olun, deyirəm ki, verilişə dəvət eləmişsiniz. Əvvəla, mən bütün şəhidlərimizə Allah rəhmət eləsin, deyirəm. Ruhları şad olsun. Tural elə bir möcüzə idi. Yəni, o özü bilirdi elə bir şəhidliyin, amma bizə bildirmirdi. Getməmişdən o üç gün qabaq mənə o sözü dedi. Dedi, mən şəhid olacam, səni şəhid anası eləyəcəm, amma bir şərtlə, amma ağlama cinə, səndən onu çox xahiş eləyirəm, ağlama. O sözü deyəndən sonra elə bil mənim nəsə ürəyimdə bir nicarançılıq oldu. Hər ondan zəh gələndə sevinirdim, ancaq bir gün keçəndə o söz mənim yadıma düşürdü. Həqiqətən çox pis olurdum. Elə bildim ki, bu dəqiqə mənə xəbər gələcək ki, Turala nəsə olur. Ayın 27-si günü, sentyabrı müharibə başlayan günü, biz onun görüşünə getdik. Oraya çatanda, yəni biz ona rahatçılığı gördük, amma bilmədik. Sonra bizi oradan qaytardılar ki, müharibə başlayıb. Gəldik evə, bildik müharibə başlamağını. Ayın 30-cu günü Tural zəng elədi, mənə danışdı. Amma o qədər danışır, belə şən danışırdı, gülə-gülə danışırdı. Ancaq da elə deyirdim, amma özündən müğayət ol. Deyirdim, bizə nə olacaq, sən özündən müğayət ol. Deyirdim ki, gəldik yanıva, yəni belə oldu, müharibə başlayıb dedilər, görüşməyə qoymadılar. Dedi, heç nə olmaz, 2-3 günə hər şey yaxşı olacaq, xəbər eləyəcək, gələrsiniz. Ondan sonra daha zəh gəlmədi, bir həftə. Bir həftədən sonra mən dözmədim, axtarışa başladık. Yəni, kimə zəng elədiksə, dedilər, ayın neçəsisə, hardasa görüblər. Helə-helə, 72 gün biz onu axtardıq, hər yerdən. Özüm də gedirdim axtarmağa. Heç kimə o uşaq barədə heç nə demədi bizə. Sonra dekabrın 11-ci günü, tabut gəlməmişdən bir saat qabaq mən bildim. Onun bilməyi, onun əşyalarını saxlamağı da bu idi ki, bilmirdim. Nəsə də özümdən ixtiyarsız saxlayırdım. O bir uşaqların da var əşyaları, ancaq bunu qədər deyil. Bu özü, yəni sağ olanda axtarsaydın heç nə tapmazdın. Ancaq elə bil bu şəhid olandan sonra bütün hər şey üzə çıxdı. Qəlbim mehribanlığa həsrətdir. Oğulsuz yaşamaq ağır dərddir, böyük dərddir. Niyə? Niyə səni yadıma sala bilmirəm? Niyə? Niyə həsrətinlə baş-başa qala bilmirəm? Nə qədər toplasam diqqətimi, bir qaranlıq ev, bir kölgəli axşam, bir də göz yaşları gəlir yadıma. Nə həsrətdən doydum, nə oğul məhəbbətindən. Analıq sevinci bir ağ bulut kimi gəlib keçdi başımın üstündən. Uzaq, həsrətli, qəşək, köçəri, dağınıq, seyrək. Qızıl gül olmayaydı, saralıb solmayaydı. Bir ayrılıq, bir ölüm, heç biri olmayaydı. Heç biri. Çok teşekkür ederim.